Baş prokurorluqdan verilən məlumata görə Sabunçu rayonu Maştağa qəsəbəsi Albalılıq 2 yaşayış massivində su təchizatı şəbəkəsinə qanunsuz qoşulma faktına dair Azərsudan daxil olan material üzrə qeyd edilən əraziyə baxış keçirilərək araşdırma aparılıb. Həmin ərazidəki 10 yaşayış evinin Xəzər rayonunun Buzovna qəsəbəsindəki Bakı elektrik şəbəkəsinin 35 kilovatlıq yarım stansiyasının önündə yer altında mövcud su xəttinə qanunsuz qoşulmaları və bunu qanunləşdirmək məqsədilə hər biri 268 manat olmaqla ümumilikdə 2680 manat vəsaiti Xəzər Su Kanal İdarəsinin işçisi Hüseynov Elvin Şahgəldi oğluna vermələrinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Baş Prokurorluqda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Hazırda cinayət işi üzrə təqsirləndirilən tam dairəsinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində istintaq tədbirləri davam etdirilir.